بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين أزيز مسلمان الله أرتخ رمضان أي باشلمك Bu elə bir aydır ki, həmin ayda Quran-ı Kərim nazil olunmuşdur. Bu ayda elə bir gecə vardır ki, o, 1000 aydan daha üstündür. Rəbbimiz bu ayda müsəlmanlara İslamın beş əsasından biri olan oruç tutmağı əmr etmişdir. Möminlər üçün Ramazan ayı və Ramazan orucu Uca Yaradana yaxınlaşmağın ən gözəl və ən bərəkətli vasitələrindən biridir. Rəbbimiz Bacara surəsinin 183-cü ayəsində buyurur. Ya ayyuhal lazina amanu kutiba alaykumus siyamu kama kutiba alal lazina min qablikum la'alakum tattaqun. Ey iman gətirənlər, Oruç tutmaq sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi sizə də vacib edildi ki, siz pis əməllərdən çəkinəsiniz. Bu elə bir aydır ki, Peyğəmbər sallallahu alayhi və sallam onun gəlişinə sevinərdi. Nəsayinin Sünən əsərində nəql olunmuş hədisdə Peyğəmbər sallallahu alayhi və sallam demişdir: "Ramazan ayı sizlər üçün gəlmishdir. Bu ayda cənnətin qapıları açılar, cəhənnəmin qapıları bağlanar və şeytanlar zəncirə vurulur. Bu ayda elə bir gecə vardır ki, o 1000 aydan üstündür. Həmin gecənin xeyrindən məhrum olan kəs böyük bir xeyrdən məhrum olar. Buxari və Müslimin səhih əsərlərində nəql olunmuş hədisdə Peyğəmbər sallallahu alayhi və sallam demişdir: Mən samama ramazana imanən və ihtisaba gufrə lehu ma taqaddama min zənbi. Çim fəzilətinə inanaraq və qarşılığını yalnız Allahdan gözləyərək Ramazan orucunu tutarsa keçmiş günahları bağışlanar. Ramazan orucu insana səbir və dözüm öyrədir. Nəfsinin acizliyini və gücsüzlüyünü insana xatırladır. Oruc Nəfsini nəzarət altında saxlayaraq iradəni möhkəmləndirir. Bütün mənəvi duyğular oruc vasitəsilə paqlaşaraq güclənir. Bu elə bir ibadətdir ki, onu Allah sevir və onun əvəzini özü verir. Buxari və Müslimin səhih əsərlərində rəvayət olunmuş hədisdə Peyğəmbər sallallahu alayhi və sallam demişdir: "Oruclu mömin üçün sevinəcəyi 2 an var piri iftar etdiyi vaxt digəri də orucunun savabı ilə Rəbbinə qovuşduğu vaxtdır. Həmçinin sallallahu alayhi və sallam demişdir. "Mühammedin canı əlində olan Allahı andolsun ki, oruç tutmuş adamın ağız qoxusu Allah qatında müşk qoxusundan daha gözəldir." Oruc insanı nemətlərin qadrını bilməyə və onlara şükür eləməyə təşviq edir. Gündüz yeməklərə əl uzada bilməyən oruclu insan özünün bu nemətlərin həqiqi sahibi olmadığını və onları nəsib edənin uca Allah olduğunu anlayır. Bunun sayəsində Rəbbinə şükür edir. Beləcə oruclu kimsəyə şükür qapıları açılır. Odur ki, orucu yalnız Allahın razılığını qazanmaq üçün tutun. Ramazan orucu insana səbir və dözüm öyrədir. Nəfsinin acizliyini və gücslüyünü insana xatırladır. Oruc nəfsi nəzarət altında saxlayaraq iradəni möhkəmləndirir. Bütün mənəvi duyğular oruc vasitəsi ilə paqlaşaraq güclənir. Budur möminlərin halı. Əziz müsəlmanlar, Ramazanda hər gecə uca Allah kimləri isə cəhənnəm odundan xilas edir. Görəsən bizlər də bu gecələrdə bağışlanacağıq mı? Allah bizləri Cəhənnəm odundan azad edəcəkmi? Yoxsa bizlər Ramazanı itirənlərdən olacağıq? O itirənlərdən ki, Peyğəmbər sallallahu alayhi və sallam onlar barəsində demişdir. Burnu yerə sürtülsün. Burnu yerə sürtülsün. Burnu yerə sürtülsün. Sahabələr soruşdular: "Kimindir ey Allahın Rəsulu?" Peyğəmbər sallallahu alayhi və sallam buyurdu ki: "O kəsindir ki, Ramazana yetişir Lakin bu onun günahlarının bağışlanmasına səbəb olmur. Yəni Allaha lazımi şəkildə ibadət etmir, bağışlanması üçün layiqli şəkildə çalışmır, lazımi şəkildə dualar etmir. Ramazan ayı Quran ayıdır. Odur ki, hər bir müsəlman bu ayda Quran-ı Kərimi mümkün qədər çox mütaliə etməyə çalışmalıdır. Ərəb dilini bilməyənlər Quranın mənaca tərcüməsini də oxuya bilərlər. Çalış bu xüsusda da özünü hesaba çəkəsən. Bir özünü yoxla. Quranı oxuduqca əgər cənnət və cəhənnəmlə bağlı ayələrdən təsirlənmirsənsə, özünü hesaba çək. Öz özündən soruş ki, görəsən mən nə üçün bu ayələrdən təsirlənmirəm? Özün üçün nicat yolu ara. Ara ki, qiyamət günü sənə deyilsin ki, filan gecə etdiyin ibadətə və dualara görə sən cəhənnəm odundan azad olunmusan. Bir gecə etdiyin ibadətlərlə sən cənnəti qazana bilərsən. Bu ayda çoxlu dualar etmək Allahdan bağışlanma diləmək lazımdır. Peyğəmbər sallallahu əleyhi və səlləm Ramazanda dua edib deyərdi: "Allahım, sən bağışlayansan, bağışlamağı sevirsən, məni bağışla." Təravəh namazlarının qılınması da Ramazan ayının xüsusiyyətlərindəndir. Odur ki, İsha namazından sonra Təravəh namazlarını davamlı şəkildə qılmağa çalış. Gecə namazına qalx. Mömin olan kəs təravəh namazlarından sıxılmır. Əksinə, bununla rahatlıq tapır. Namazı bitirdikdən sonra oturub Rəbbinə dua et. Dua et ki, bu namazları və duaları səndən qəbul etsin. Həmçinin bir çox müsəlmanlar səhər etməyərək onun bərəkətindən məhrum olurlar. Halbuki Peyğəmbər sallallahu alayhi və sallam demişdir: "Təsəhhuru Fənnə fi səhur bərəkə. Səhərə qalxın, çünki səhər yeməyində bərəkət vardır. Çalış bu ayda yalan danışmaqdan, pis əməllərdən, günahlardan çəkinəsən, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim yalan danışmağı və yalanla iş görməyi tərk etməzsə, bilsin ki, Allahın həmin şəxsin yemək içməyi buraxmasına ehtiyacı yoxdur. Ramazan ayının bütün gecələri dəyərlidir amma son 10 günün yeri tam başqadır. Möminlərin anası Ayşe rəziyallahu anha nəql edir ki, Ramazan ayının son 10 günündə Rasulullah sallallahu alayhi və sallam gecələri qalxıb ibadətlə keçirər. Ev əhline yuxudan oyadar, özünü tamamilə ibadətə həsr edərdi. Hədislərdə bildirilədiyinə görə Qədir gecəsini Ramazan ayının son 10 günündə Digər rivayətlərinə görə isə son 10 günün tək gecələrində iftarmaq tövsiyə edilmişdir. 1000 aydan daha xeyirli olan Qədir gecəsindən nail olmaq bütün möminlərin hədəfi olmalıdır. Unutma ki, Peyğəmbər sallallahu alayhi və sallam demişdir: "Cənnətdə Rayyān adlı bir qapı vardır ki, qiyamət günü oradan yalnız oruç tutanlar girəcək." Sonda hamımızın adından dua edib deyirəm: "Allahım, bizi Ramazana yetişdir. Allahım, Ramazanda bizlərə lazımi şəkildə oruç tutmaqda, namaz qılmaqda, dualar etməkdə yardımçı ol. Allahım, bizləri Ramazan ayında əff etdiyin bəndələrindən buyur. Ey Rəbbimiz, bizləri bağışla, bizləri əff elə. Həqiqətən də sən bağışlayansan. Subhanak Allahumma wa bihamdik, əşhedü an la ilaha illa ent. نستغفرك ونتوب إليك